Azərbaycan torpaqlarının işğaldan azad edilməsi üçün keçirilən hərbi əməliyyatlar dövrü payızlıq əkin dövrü ilə üst-üstə düşdüyünə görə keçmiş təmas xətti boyunca yerləşən rayonlarda əkin prosesi ləngiyib. Əməliyyatlar başa çatdıqdan sonra Kənd Təsərrüfatı Nazirliyinin operativ müdaxiləsi nəticəsində təmas xəttinə yaxın ərazilərdə, o cümlədən Tərtər rayonunda payızlıq əkinin həyata keçirilməsi təmin edilib. Əkinin obyektiv səbəblərdən gecikməsi məhsuldarlıq üçün müəyyən risklər yaratsa da, aqrotexniki qulluq tədbirlərinin vaxtında aparılması məhsuldarlıqla bağlı riskləri aradan qaldırıb. Tərtər rayonunda biçim prosesi yekunlaşmaq üzrədir. Məhsuldarlıq kifayət qədər yüksəkdir. Yəni o risklər tam şəkildə aradan qaldırılıb. Artıq rayonda arpa biçimi tam şəkildə başa çatmaq üzrədir. İndiki halda məhsuldarlıq 38 sentnerə yaxındır ki, bu ötən illərdə olduğu kimi bu ilin nəticələrini də müqayisəli aparsaq ümumi respublika göstəricisindən xeyli yüksəkdir. Eyni zamanda hazırda rayonda buğda biçini gedir. Biçinin optimal müddətdə başa çatacağı gözlənilir. İndiki halda biçin aparılan ərazilər üzrə orta məhsuldarlıq göstəricisi hektar başına 43 sentnerə yaxındır ki, bu da Tərtər rayonu üçün çox yüksək göstəricidir. Əvvəlki illərdə də Tərtərdə istər pamıqçılıqda, istər taxılçılıqda həmişə yüksək göstərici əldə olunubdur və bu ildə bizi çox sevindirir ki, artıq Tərtərli fermerlər atəş altında olmadan sərbəst şəkildə öz torpaqlarını rahat şəkildə əkib becərir və zəhmətlərin bəhrəsini görürlər. İyunun 24-ünə olan operativ məlumata görə artıq 578.250 hektar sahədə taxıl biçini başa çatıb. Sahələrdən 1.832.176 ton məhsul yığılıb. Hazırda taxıl üzrə orta məhsuldarlıq 31,7 sentner təşkil edir. Bugünədək 321.086 hektar sahədə arpa, 257.164 hektar sahədə buğda biçini aparılıb. Sahələrdən 993.115 ton arpa, 839.061 ton buğda yığılıb. Biçim prosesində 1720 kombayn iştirak edir.